Meyxanada mənəm mənəm deyən intiqam ehtiram qardaşları. Bu janrı biz tanıtmışıq deyən qardaşları sərt danışmağa kim vadar etdi? Meyxananı biz dünyaya tanıtmışıq. Qoymarıq onları meyxananı məhv eləsinlər. Səhər-səhərin Özbəkistandan gələn qonağı. Ala göz boy boy boy, qərə göz boy boy, ala göz gəlbəri, qara göz boy boy. Musiqilərimizə heyran olan ifaçı hansı məşhuru özünə müəllim seçdi? İrəvan Dövlət Dram Teatrında nələr yaşanır? Ən xırda detalları Əjdər Zeynalovun dilindən eşidəcəksiniz. Teatr, mədəniyyət, iftixar prebin yerdir. Məhkəməni uduzan İftixar Piriyevin məsələyə cavabı nə olacaq? Bunlar hamısı səhər-səhərdə.